Ötən il 38 prokurorluq əməkdaşı barəsində intizam tənbih tədbiri tətbiq olunub. Bunu baş prokuror Kamran Əliyev deyib. O bildirib ki, onlardan 7 nəfər vəzifədən azad olunub, 2 nəfər prokurorluq orqanlarından xaric edilib. Həmçinin 57 şəxs işə qəbul olunub, 355 nəfər həvəsləndirilib. Baş prokuror həmçinin cinayətkarlığın artma və azalma dinamikasına da toxunub. Cinayətkarlığın dinamikası, cinayətlərin növlərinə gəldikdə isə burada əvvəlkilərdə olduğu kimi xüsusi həcm narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlıdır. 2022-də 10.665, 2023-də 10.057 belə cinayət qeydə alınmışdır və növbəti ən çox rast gəldiyimiz cinayətlər oğurluq cinayətləridir. Düzdür, burada da tendensiya azalmağa doğrudur, amma ümumi çəkidə ikinci yerdə oğurluq və üçüncü yerdə gördüyünüz kimi dələduzluq cinayətləridir. Burada biz oğurluqdan fərqli olaraq burada artım biz müşahidə edirik dələduzluq cinayətlərində 4246, 2023-də olub da artıq 5622 və növbəti digərləri əsasən törədilən cinayətlər gördüyünüz kimi qəsdən sağlamlığa ağır zərər vurmadır, mənimsəmə və israf etmədir, soyğunçuluqdur, düzdür burada azalma, əhəmiyyətli azalma müşahidə edirik, quldurluqda əhəmiyyətli azalma biz müşahidə edirik, mənimsəmə və israf etmədə artım müşahidə edirik.